infarkt keçirtmək üzrəyəm. 26 yaşında bir gənc olaraq mən bu şəraiti qaldıra bilmirəm, dözə bilmirəm. Xahiş edirəm mənim balalarıma əlinizdən gələn kömək eləyin. Ağdaş rayon sakini Hicran Musayeva bildirir ki, 1998-ci ildə baş vermiş zəlzələ nəticəsində evləri uçub. Onlara uçmuş evlərin əvəzinə istifadəyə yararsız bir ev veriblər. Şəkər xəstəsi olan şikayətçi bildirir ki, bu evdə hər an uçmaq təhlükəsi ilə üz-üzədir. Maddi durumu acınacaqlı olan bu ailənin kömək üçün döymədiyi qapı qalmayıb. Məsələ ilə bağlı Ağdam rayon icra hakimiyyətinə müraciət edilsə də, icra hakimiyyəti ailənin problemini həll etməkdən imtina edib. İki körpə böyüdən Hicran Musayev qızlarının gələcəyini nəzərə alaraq onlara kömək edilməsini xahiş edir. 30 ildir ki, Ağdaş rayon sakiniyəm. 1998-ci ildə evimiz zəlzələdən uçdu. Evin altında bütün əşyalarımız qaldı. Heç bir əşyamızı çıxarda bilmədik. Əlaqədar təşkilatlara müraciət etdikdən sonra bizi gətirib yenə bura fəzalı vəziyyətdə olan evə yığdılar. Bu evin də üstünün dirəkləri çürüyüb, tökülür. Başımıza yağan yağış, əsən külək bu uşaqların başındadır. İnanın Allaha ki, bu uşaqlar 10 ildən çoxdur ki, qaz da görmürlər. Qazımızı da kəsiblər ki, bir belə borcunuz var. Bu evdə mənim nə oğlum yoxdur, nə həyat yoldaşım rəhmətə gedibdir. Bu iki uşaq, az yaşlı uşağa köməklik lazımdır. Mən ağır şəkər xəstəsiyəm. Özümdə qan təzyiqim var. 2016-cı ildə ünsüz keçirmişəm. Beyin qanaması, ağzım əyilib. Ayağa durub yerməyə imkanım yoxdur. Bir yıxılanda, duranda 3 dəfə, 4 dəfə yıxılam. Mənim imkanım yoxdur ki, bu evi təmir elətdirəm. Bu uşaqların nə ayaq yolusu, nə hamamı, nə heç nəyi yoxdur. Xahiş edirəm imkanlı şəxslər, mənim uşaqlarıma, mənim balalarıma köməkli eləsinlər. Bunlar da Azərbaycan vətəndaşıdır. Bizim hökumətdən əlimiz üzülüb. Bizə icra hakimiyyəti deyir, gedin hara müraciət edirsiniz, eləyin. Bizim vəziyyətimiz demək olar ki, hər şey göz qabağındadır, göz qarşısındadır. Və buna bilə-bilə Ağdaş rayonun icra hakimiyyəti də göz yumur. Dəfələrlə müraciət etmişik. Artıq mən uşaqların anası olaraq xəstə düşmüşəm. Demək olar ki, ayaq üstə belə dayana bilmirəm ki, müraciət etməkdən, yalvarmaqdan, yaxarmaqdan, balalarıma kömək eləyin deməkdən, qoymayın məhv olmağa deməkdən balalarımı. Bax, bizim bu evimiz neçə illərdir. Əvvəl bir evimiz uçub, hətta mən o zaman uşaq idim. O zaman belə məsuliyyətsiz yanaşdılar. İndi mənim iki balam var. İki balama görə mən susa bilmirəm. Sizə müraciət eləyirəm. Bu şəraitdə, bu cür vəziyyətdə iki körpənin yaşaması sizcə nə qədər sağlıqlı ola bilər bu körpələrin həyatı? Sadəcə istəyə biləcəyimiz bir şey var. Bu körpələrin başına yağış yağmasın. Bir Azərbaycan dövlətinə yaraşarmı? Bizim vəziyyətimiz budur. Bax, mənim uşaqlarım belə bir xaladənlikdən istifadə edir. Hər cür köməyə dair müraciət etmişəm icra hakimiyyətinə. Ancaq heç bir köməyi, kömək eləyə bilmərik sözünü həmişə deyiblər mənə. Mənim uşaqlarımın ərzağı belə yoxdur. Və sadəcə olaraq, artıq mən infarkt keçirtmək üzrəyəm. 26 yaşında bir gənc olaraq, mən bu şəraiti qaldıra bilmirəm, dözə bilmirəm. Xahiş edirəm mənim balalarıma əlinizdən gələn kömək eləyin. Mehriban Əliyevada, birinci xanım, vitse-prezident Mehriban xanımla, prezidentimiz İlham Əliyevdən ki, bir ananın bu cür tükədilməsinə izin verməsin, razı olmasın. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.